Azərbaycan xalqı ordusuna hər cür dəstəyi göstərməyə hazırdır və bunu edir də. Müdafiə Nazirliyi qana ehtiyac olmadığını desə də, gedib qan verənlər kim, silahlı qüvvələrə yardım fonduna pul köçürən kim. Belə ki, orduya maddi dəstəyini göstərmək istəyənlərin işi biraz daha asanlaşdırılıb. Artıq asan ödəniş vasitəsilə Azərbaycan silahlı qüvvələrinə maddi dəstəyinizi rahat şəkildə göstərə bilərsiniz. Dövlət Agentliyinin Elektron Hökumətin İnkişafı Mərkəzi tərəfindən idarə edilən asan ödəniş sisteminə silahlı qüvvələrə yardım fondu üzrə ödənişlər inteqrasiya olundu. Belə ki, silahlı qüvvələrə yardım fondu üçün iyanə etmək istəyən istənilən hüquqi və ya fiziki şəxs ödənişləri sistem üzərindən istənilən yerdən 24/7 rejimində ödəyə bilər. Fonda ödəniş etmək istəyən şəxs asanpay.az portalında və ya Asan Ödəniş mobil tətbiqində yardım fondu bölməsinə daxil olaraq silahlı qüvvələrə yardım fondu düyməsinin üzərinə klik edir. Bundan sonra fin və ya ÖVN üzrə axtarış etmək və ödənişi həyata keçirmək mümkündür. Minayə Zamanova, Baku TV.